gözəl bir ayı geridə qoyduq. Həqiqətən bu mənada böyük bir itkimiz var. Əziz peyğəmbərimizin bir sözü var idi bu aydan sonra. Deyərdi Allahumma la tec'alhu axir al-ahdi min siyamin ya. Ya Rabbi, bu Ramazan ayı axırıncı Ramazan ayımız qərar vermə. Peyğəmbər belə dua eləyərdi. Fa in ja'altahu faj'alni marhuman və la təcə'alnī məhrūman işdi birdən axırıncı ramazanım olsa məni məhrumlardan eləmə məni məhrumlardan elə yəni ilah və rəbbim işdi birdən mən ölsəm gələn ramazan ayına qalmasam bu ramazanın fəizi ilə rəhməti ilə mənim əhatəyə al məni məhrum eləmə onun rəhmətindən bərəkətindən bu ay əlimizdən çıxdı. Həqiqətən sözün əsl mənasında itirdik. Hə, yəni o günlər ki bir ayə bir Qurani Kərim idi. Yuxumuz ibadat idi. Bir nəfəsimiz subxanallah idi. Elə bir ay ki şeytan zəncirlənmişdi əl qolu. Belə bir vəziyyət idi. Amma getdi. Mən bu, o ayın, Ramazan ayının fəziləti üçün bir dənə hədis deyim sizə bunun indən hesab kitab eləyən ki bu ay nədir Məsullar belə buyurur ey insanlar ey insanlar inna haza şehr bu ay şehrun faddəlləllahu ala sairush şuhur bütün aylardan üstündür bu bir sonra dey kəfəzlinə əhləlbeyt əhləlbeyt əla sairən nasi necə biz əhləbeytdən siz biz əhləbeyt sizdən üstünük bizimlə sizin müqayisəmiz necədir e, sən haram mən haram olar hara nə qədər fərq var. Dir, digər aylarda Ramazan ayına nisbətdə o cür nət. Baş üçüz fərqi. Bütün 11 ay hara, o 1 ay hara. Bu ayın bu günün adı fitirdir yerdə. Amma mə'nəvi səmalarda yol məcazidir, mükafat günüdür. Bu ay hamımız gəlmisiz mükafat götürməyə mükafatları almağa gəlmis. Elə bin ayın axırıdır maaş alırsınız. Bax, indi mükafat paylanılır. Nəzər alın ki, indi halınıza da baxırlar, ha? Muqayət olun. İndə istiqvarlar eləyin, şeytanı buraxmayın. Şeytan çox məlüundur. Böyük kişiləri görər. İndi də gəlib. İndi də ola bilər sizə rəhmət. İndi də qapılar açıqdır. Mələklər deyər ki, Oğdu ilə Rabbin Kərim, Yu'til Cazil və Yəxfirul Azim. Tələsun bu gün üçün deyilir. Tələsun ara tələsun. Buyurur böyük mükafatlar üçün tələsun. Tələsun bu gün böyük günahlar bağışlanır. İndən böyük günahlar bağışlanılır, həm böyük mükafatlar verilir. Əsas məsələ budur, qazandığımızı qoruyaq əcəlməsəm. Ramazan ayında nələr verdilər bizə bir Allah bilir. Onun qədir gecələri var idi ya, əfəz olunmaz gecələri. O ki göz yaşlarımın müqabilində Allah bizə nələr verir özü bilir. Nə mən bilərəm əsən. Qazandıqlarımızı qorumaq lazımdır. Qorumaq çox mühümdür. Qurani-Kərimdə bir ayə var, həmin ayədə Allah bir qadının əhvalatını danışır. Həmin qadının əhvalatı bir məsələ çevrilmiş Ərəblərdə. O qadın nə ilə yelmiş ki, ortayacaq bir toxuyarmış parçasını, bir nə isə paltarı tutaq ki. Gün ortadan sonra açarmış. Toxuyardı, açardı. Toxuyardı, açardı. Ayə baxın, ayə budur. Və lâ təkunu kəllətî nəqazət gızləha min bədi quvvətin ənkəsən. O qadın kimi olmayın ha. Toxuyurdu, sonra açırdı. Yəni o əhdələr ki Allahla bağlamısınız, o xidmətlər ki etmişsiniz, o ibadətlər ki eləmişsiniz, sanki bir gözəl bir, bir paltar toxumusunuz. Da Ramazan ayından sonra açmayın onu. Xarab eləməyin onu. Qazanmısınız. Qazandıqlarınızı qoruyun. Müğayət olağın, çox müqayət olağın. Niyə ki imanımızı qazandığımız imanı qoruyaq. Necə qoruyaq? İman bir bitkiyə bənzidir, bir ağaca bənzidir, gülə bənzidir. Gülün, ağacın, bitkinin bir bağbana ehtiyacı var. Həmin ağaç nəzarət Allah, həmin iman ağacı diqqət istəyir, nəzarət istəyir və xidmət istəyir. Ağaca suyunu vaxtı-vaxtında verməlisən, budamalısan, qurtdan qorumalısan, dibini beləlməlisən, yoxsa ki, səqirdə həmin ağaç quruyar. Bu iman ağacı ki əkdik bu qədər gecələrində, Ramazan ayında, bunu qoruyağın. Suyunu vaxtında verəyin. Vaxtında dibini belləyək. Qurtlardan qoruyaq. Çox mühümdür, çox diqqətli olağın. Çalışın. Diqqətlə yaşayaq bu həyatımızı ki, sonra peşman olmayaq. İmanı qorumaq çətindir. Niyə çətindir? Çünki içimiz istəklərlə doludur. Toqquşma gedir. O qədər istəklər var ki, toqquşur. Hərə bir şey istəyir. Ba, istəklərin toqquşmasından bir də nümunə çəkeyim. Acsan, yuxusuzsan, hansını seçərsən? Bütün istəklərin toqquşmasıdır. Həm acsan, həm sus, həm yuxusuzsan. Nəyi seçərsən? Adam var yuxunu seçər, adam var deyə yeyim, yeyim. Hansı çox qələbə çalır, özün bilirsən istəklərin toqquşmasıdır. Ya misal başqa çəkeyim sizə. Dostlarla istirahət yoxsa idman? Adam var idman üçün o qədər maraqlıdır getdi gəy get çayxanaya. Adam da yox idman üçün maraqlıdır o istək. Oyun oynamaq, kitab oxumaq. İkisi də istəkdir. Kitabda oxumaq istəsən məlumatdır o. Uşaqlar indi oyun da oynamaq istəyir, toqquşub qırğın gedir. Gətirdim mövzunu mənəvi məsələlərə. Şübhə qalxıb Allahla danışmaq yoxsa isti yatağında yatmaq öz də qış məsəl nəzər al iki nə istəyi toqquşub fikrə verirsiniz hərdan sual verirsiz nəyə bildiyilərimizə əməl edə bilmirik çünki istəyimiz toqquşur bildiyilərimizi niyə əməl eləmirik istəklərimiz toqquşur da nəfs bir şey istər sən bir şey istəyirsən əql bir şeyisi şey toqquşma gedir indi iman o qədər güclü olmalı idi ki hə üns Ramazanda yığımsınız da o maşallah. İndi yaxşıdır, rahatdır. Bax indi ibadətlərə nisbət süs deyilsiz. Özünüz müşahidə edirsiniz güclənin bax iman. İstəklərə qarşı ziddidən gedə bilirsiz. Mən neçə nəfərlə oldu ki söhbətim oldu. Dedi mən bu Ramazanda gecə namazını qeyd etdim, vadə etdim. Adi vaxt məsələn biraz çətin idi. Dedi mən gecə namazını qeyd etdim, azad etdim. Çünki iman gücləndi, daha yuxuya qələbə çala bildin. İndi bunu qorumalısan. Məsələ budur. Yoksa istekler yine gece Elə bir mümkün